Salam hörmətli tamaşaçılar, Azərbaycan televiziyasının canlı efirini əsas məsələ talk show'su davam etdirir. Bəli, müharibə başa çatdı, Azərbaycan bölgədə tamamilə yeni reallıqları yarattı və bu yeni reallıqlar əslində bütün Cənubi Qafqazın inkişafı üçün böyük fürsətlər açıb. Lakin Azərbaycanın təklif etdiyi, hətta gələcəkdə ümumi Qafqaz evi yaradılması ideyası belə öz-özlüyündə çox pragmatik qiymətləndirilir dünyanın bu məsələyə obyektiv münasibət göstərən dairələri ayrı-ayrı ölkələrə tərəfindən. Lakin məsələ ondadır ki, Ermənistan bu yeni reallıqları necə qiymətləndirə bilir və öz mənafeləri üçün, həqiqi mənafeləri üçün bundan necə istifadə etməlidir? Yaxud da bundan istifadə etmək istəyirmi sözün həqiqi mənasında? Bax, məhz bu suallar doğurur, o nöqtə, bu suallar meydana çıxır o nöqtəyi nəzərdən ki, Ermənistanın həm iqtidarı, həm də müxalifətində təmsil olunan ayrı-ayrı şəxslər məhz revanşizm meyilləri göstərdiklərini açıq-açıq nümayiş etdirirlər. Bu seçkilərlə, yəni qarşıda iyun ayının 20-sində keçiriləcək növbədən kənar parlament seçkilərlə əlaqədardır yoxsa yox, bu və digər məsələlərə aydınlıq gətirmək üçün bugün studiyamızda geniş müzakirəmiz olacaq, əlbəttə ki, qonaqlarımızın iştirakı ilə. Beləliklə, qonaqlarımızı sizə təqdim edərək proqramımıza başlamaq istərdim. Azərbaycan parlamentinin deputatı Ramin Məmmədov. Ramin müəllim, xoş gəlmişsiniz studiyamıza. Xoş gəlmişsiniz. Minnətdarıq. Rufiz Qonaqov, siyasi şərhçi, eyni zamanda Beynəlxalq Münasibətlərin Təhlili Araşdırılması Mərkəzinin rəhbəri. Rus müəllim, sizi də studiyamıza salamlamaq istəyirəm. Və nəhayət sizin həmkarınız, siyasi şərhçi Sahil İskəndərov. Sahil müəllim, siz də xoş gəlmişsiniz. Çox sağ olun, xoş olun. Ram müəllim, girişdə vurguladığımız məsələyə sizin münasibətinizi öyrənmək maraqlı olardı. Nə istəyir Ermənistanın establishmenti, siyasi establishmenti bu cür, belə deyək ki, qeyri-real özünü aparmaqla, hansısa, belə deyək, sərhədlərdə baş vermiş, özlərinin günahından baş vermiş hadisələrə Azərbaycanın üzərinə atmaq cəhdləri göstərməklə. Axı, biz nə təklif edirik? Biz əməkdaşlıq istəyirik, biz münaqişənin başa çatdığını artıq elan etmişik, münaqişə artıq yoxdur və bölgə ölkələr üçündə real inkişaf şəraitini formalaşdırmışıq. Bəs Ermənistan nə istəyir? İnanməyəm, çox girişdə, təqdimatda doğru vurguladınız ki, 44 günlük müharibənin nəticəsi kimi Azərbaycan Cənubi Qafqaz adlanan regionda, hətta daha geniş coğrafi müstəvidə nəzər salsaq, elə genişləndirilmiş qonşuluq coğrafiyasında da yeni reallıqlar formalaşdırdı, yeni nüanslar dünya siyasətinə gətirdi və elə həmin nüanslardan biri də təbii ki, Cənubi Qafqazda yeni təhlükəsizlik formatının formalaşmasına nail olmaqdır. Bilirsiniz ki, biz uzun illərdir qeyd etdiyiniz Qafqaz evi, Qafqazda sülh, əminamanlıq, tərəfdaşlıq, əməkdaşlıq kimi istiqamətdə təkliflərimizi irəli sürmüşük. Bununla bağlı həm konseptual əsasların təşkil edən ideyalar ortaya sürmüşük. Eyni zamanda da həmin bax bu konseptual əsasların həyata keçirməsi üçün konkret mərhələli şəkildə həyata keçirilə biləcək real planın təqdimatı ilə də məşğul olmuşuq. Bilirsiniz ki, biz əgər tarixə bir daha nəzər salsaq, elə müstəqilimizin ilk illərində Azərbaycan münaqişənin həlli danışıqlar prosesində, danışıqlar fazasında Qafqaz evinin reallaşması, Qafqaz evinin mövcud olması ilə bağlı kifayət qədər geniş müstəvidə təkliflər irəli sürüb. Biz 1996-cı il Ümumi Lider Heydər Əliyevin Tbilisi paktına, bəyannaməsinə Qafqazda sülh, əminəmanlıq, tərəfdaşlıq dairində dair təklifini xatırlatmaq çox doğru olardı. Eyni zamanda elə 99-cu ildə ATƏT-in İstanbul zirvə toplantısında da Qafqazda sülh əməkdaşlıqla bağlı yeni bir paktın formalaşmasına dair təklifləri düşünürəm ki, çox düzgün vurgulamış olardıq. Amma Ermənistanın elə o illərdə... Onu da vurgulamaq lazımdır ki, zamanında bütün bu təklifləri məhz irəli Azərbaycan lideri, ümumilli liderimiz Heydər Əliyev sürmüşdür. Təbii və maraqlı da ondan maraqlı faktor. Hətta Eduard Şivarnadzədə, Gürcüstanın sabiq prezidenti, rəhmətli Eduard Şivarnadzədə bildirmişdi ki, Heydər Əliyev bu ideyaların müəllifidir. Ümumi Qafqaz evinin yaradılması və s. Ümumilikdə hadisə adlanır. Qafqaz evi sadəcə olaraq Azərbaycan, Gürcüstan rəhbərləri tərəfindən ümumilli liderimizin təklifinə olan münasibətin təzahürü deyil. Eyni zamanda elə dünya təşkilatları da, qlobal təşkilatlar, istər regional, istər daha qlobal xarakter daşıyan, eyni zamanda da bir çox aparıcı dövlətlərin rəhbərlərinin o zamanlar bu ideyaya çox müsbət yanaşmasını şahid olmuşum. Və illər keçdiyi ki, Azərbaycan istər danışıqlar prosesində, istər müxtəlif meydançalarda irəli sürdüyü təkliflər əsnasında bu ideyanın həyata keçirilməsinin nə qədər vacib olduğunu dəfələrlə səsləndirilib və 44 günlük müharibədən sonrakı dövrdə də Azərbaycan ordusunun Müzəffər Ali Başkomandanın rəhbərliyi altında
altında, işğal altında olan əraziləri tamamilə azad edərək, Azərbaycan süverenliyini, Azərbaycan sərhədlərini yenidən bərpa etməsi ilə bərabər, eyni zamanda bir daha öz konstruktiv mövqeyini sərgiləyərək Ermənistana əməkdaşlıq imkanları təklif edir. Bəli. Regionun gələcəyi üçün nəinki nəqliyyat logistik dəhlizin, ümumiyyətlə daha geniş formatda baxsaq, hətta qitələr arası bir inkişaf modelini də təqdim etməklə məşğul olur. Amma bunun bu təklif təbii ki, illərdir konstruktivlikdən çox uzaq olan, Ermənistanın hakimiyyətində müxtəlif illərdə olan, indi də bugün müxalifətdə və elə bugünkü Ermənistanın iqtidarında təmsil olan qüvvələr tərəfindən də çox təəssüflə qeyd etmək istərdim ki, o bir o qədər də konstruktivliklə qarşılanmır. Ermənistan bu ideyaların, bu platformaların həyata keçirilməsi üçün, gözlənilən əməkdaşlıq üçün atılan addımlara zidd olaraq daha çox pozğunluq, daha çox belə deyim, əldə olmuş nailiyyətlərin və yaxud razılıqların elə özlərinin imza atdığı bəyannamələrdə irəli gələn məqamların həyata keçirilməsində çətinlik çəkir. Bəli, amma bununla yanaşı, Rufus müəllim, bizim dəmir yumruğumuz da yerindədir. Yəni, Prezidentimiz hər zaman vurğulayır ki, Ermənistan real vəziyyəti qiymətləndirməlidir. Əgər qiymətləndirməsə, revanşist qüvvələr o ölkədə, belə deyək ki, ölkənin gələcəyini o istiqamətdə görsələr və bu konkret addım atsalar, nələr gözləyəcək? Rufus müəllim, bu haqda istəyərdim siz danışasınız. Bəli, bununla bağlı cənab Prezident İlham Əliyevin çıxışlarında, elə bugünlərdə də verilmiş müsahibələrində də bir daha dəmir yumruğun həqiqətən də yerində olduğunu hər zaman xəbərdarlıq üçün Ermənistana bildirib və biz görürük ki, Ermənistan çox əfsuslar olsun ki, bir çox hallarda bundan hələ də nəticə çıxartmayıb. Elə bugün demək biz gördük ki, Müdafiə Nazirliyinin yaydığı məlumatda da Azərbaycanın sərhəd boyu bir neçə rayonuna ateşkəs rejimini pozub, demək, silah atıblar və əlbəttə ki, bununla bağlı da təbii ki, cənab prezident xəbərdarlıq etmişdi. Və biz vaxtaşırı görürük ki, bu müharibə başa çatsa da, Ermənistan kapitulyasiyaya imza atsa da, amma oradakı revanşist qüvvələr həqiqətən də ölkədə xaotik vəziyyətdən istifadə edərək və ümumiyyətlə işğalçılıq və terrorçuluq hərəkətlərini davam etdirərək növbəti dəfə belə hələ də öz əməllərindən əl çəkməyiblər tamamilə. Amma biz düşünürük ki, bütövlükdə bütün bunlara baxmayaraq, bunları əlbəttə ki, bu təxribatları biz zaman-zaman görmüşük. Ermənistan ordusu, Ermənistanın bugünkü düşdüyü fəlakətli vəziyyət o qədər dərindir ki, onların hər hansı bir başqa çıxış yollarda olmayacaq. Yəni, onlar Azərbaycanla bugün kapitulyasiyaya imza atdıqları kimi, bundan sonraki devirdə də məcburdular ki, həm Azərbaycanla, həm Türkiyə ilə əməkdaşlıq etsinlər və ümumiyyətlə bütövlükdə bu terrorçuluq və işğalçılıq siyasətinə son qoysunlar. Çünki artıq Ermənistanda vəziyyət o qədər dözülməz bir həddədir ki, nəinki əhali bugün Ermənistanı tərk eləyir, imkan düşən kimi tez bir zamanda o ölkədən çıxıb gedirlər. Bütövlükdə götürəndə orada hər hansı bir siyasi qüvvəyə ümumiyyətlə inam yoxdur. Siz düzgün qeyd etdiniz verilişin əvvəlində, baxmayaraq ki, parlament seçkiləri gəlir, yeni seçimlər gəlir, amma bu günləri Ermənistan əhalisi indi hal-hazırda orada seçkidə iştirak edən hər hansı bir əhaliyə sorğular da göstərir ki, inam bəsləmir bütövlükdə. Əhalinin yalnız çox az bir hissəsi, 15-20% hissəsi demək uğrunda, həmin elektorat uğrunda bütün siyasi qüvvələr mübarizə aparır. Ölkənin demək olar ki, 80% əhalisi baykot eləyir bütövlükdə Ermənistanın həm iqtidarını, həm müxalifətini. Çünki niyə görə? Ona görə ki, illərdir ki, məhz bu işğalçılıq siyasətinin, bu terrorçuluq siyasətinin nəticəsində bugün Ermənistan demək bu vəziyyətə düşüb, belə fəlakətli vəziyyətə gəlib çıxıb. Ona görə də regionda bugün sülhün, sabitliyin qorunub saxlanması birinci növbədə eyni zamanda Ermənistanın özünə lazımdır. Çünki bu olmayacaqsa Ermənistanın başqa xilas yolda qalmayacaq. Bəli, vurguladınız ki, işğal siyasəti Ermənistanı bu vəziyyətə gətirib çıxardı. Yəqin Sahil müəllim də bu fikirlə razılaşar. Mən fikirlə razılaşıram, amma icazə versəz, mənim hörmətli həmkarlarımın dediklərinlə bərabər onlarla razılaşmalar. Bir balaca istəyirəm, onların diqqətini bir məqama yönəldim. Burada biraz fərqli, yəni subyektlik baxımından, subyektlik, yəni Ermənistanda gedən proseslərdə subyektlik baxımından, subyekt rolunda kim oynayır, obyekt rolunda kim oynayır, bir balaca istəyirəm fərqli mövqe sərgiləyim. Nədə o fərqli mövqeyi maraqlıdır, buyurun. Subyektlik nədir? Mənim hörmətləm kərarım deyirlər. Amma mən bilirsiniz, Rufus müəllim, Ramin müəllim, mən sizlə bizim çox diskusiyalarımız var. Mən düşünürəm ki, burada heç də Ermənistan hakimiyyətini, belə deyək də, şeytanlaşdırmaq lazım deyil. Ermənistan hakimiyyəti şeytandır. Ermənistan hakimiyyəti şeytanın quyruğudur.
şeytanın qulluqçusudur. Şeytan oturub, beynəlxalq erməni diasporudur. Ama onu biz şeytanlaşdırmır, özləri şeytanlaşdırırlar. Yox, yox, yəni mən demək istədim odur, yox, yox. Mən demək istəyirəm ki, atdıqları addımlardır. Buna gətirir sözümü deyim. Elə bu gün də revanşizmə həvəsləndirən məsələdir. Mən ona gəlirəm. Mən demək istəyirəm ki, onlar şeytan deyil, onlar şeytanın qulluqçusudurlar. Şeytanlar beynəlxalq erməni diasporudur. Müəyyən həmişə tarixən Ermənistanın daxili və xarici siyasətini müəyyənləşdirən qüvvələrdir. Bir də erməni apostol kilsəsidir. Mən həmkarlarla razıyam, mən demirəm, burada Ermənistan hakimiyyətinin günahı yoxdur. Sadəcə Ermənistan hakimiyyətini, çünki Ermənistandakı istənilən bir hakimiyyətin ağaları ancaq kənardadır, xaricdədir. Ermənistanda nə Terpetrasyan, nə Sərkisyan, nə Köçəran, nə Paşinyan, heç biri erməni xalqının iradəsi ilə gəlib orada hakimiyyətdə oturmayıblar. Otursaydılar, Rufus müəllim doğru buyurur. Necə ola bilər ki, hansısa bir hakimiyyət, gəlib 4 hakimiyyət olub da, 4 prezident olub. Hamısı erməni xalqının iradəsi ilə gəlib, amma indi erməni xalqının 80% artıq onu dəstəkləmir Rufus müəllim. Demək, bunu göstərir ki, onların şeytanları, böyük şeytanları, kənardadırlar. Beynəlxalq erməni diasporu. Məsələn, orada bayaq Ramin müəllim elə sözü də girişdə vurguladı ki, artıq yeni bir geosiyasi reallıq yalanır. Azərbaycan tərəfi nə deyil? Artıq münaqişə bitib. Amma çox təəssüflər olsun ki, bunu Azərbaycan tərəfi deyir və məntiqlə çıxış edir. İnandırıram sizi, Ermənistan hakimiyyəti buna vadar olunur və Ermənistan hakimiyyətini 100 illiklər bu idarə edən xarici qüvvələr, erməniçilik ideologlar, beynəlxalq erməni diasporu, nə də ki, erməni apostol kilisəsi, heç vaxt bölgədə sülhün tərəfdarı olmayıb. O, həmişə əksinə münaqişənin dayanmamağını istəyiblər. Onlar həmişə permanent münaqişə tərəfdarı oldular. Çünki yalnız və yalnız Cənubi Qafqazda permanent münaqişə prosesini, nə deyirlər, mövcudluğunu, vəziyyətini saxlamaqla onlar o dərin xəstə xülyaları var, böyük Ermənistan. Onu həyata keçirə bilərlər. Əgər Qafqazda permanent münaqişə vəziyyəti saxlanmasa, onlar qulaqlarının dibini görərlər. Necə ki, böyük Ermənistanı görəcəklər. Bax, məsələ bundadır. Bu da yenə də Salim Mən üzr istəyirəm. Mən ona görə heç də şübhə altına almıram ki, demirəm Ermənistan hakimiyyəti mələşdir. Xeyr, yəni deyirəm ki, onlar şeytan deyirlər. Onlar şeytanların nökəridirlər. Şeytanlar, bax, mən dediyim hamısı o məqamda. Ona görə mən üzr istəyirəm bir məqamı yada salaq. Erməni cəmiyyətində və ümumiyyətlə belə deyək. Şeytanın nökəri olan şeytandan daha betərdir. Yox, indi mən sizinlə razıyam, amma axı planı cızanlar şeytanlar da axı məsələ bunlar. O şeytanın nökəri o şeytanın planından çıxa bilmir. Bu baxımdan yadınıza gəlirsə bir Karen Şahnazarovun, məşhur o kino rejissor, erməni kino rejissoru yadınıza gəlirdə bir dəfə Salavyovun verilişində o dedi ki, o bir mənalı şəkildə həmişə bu məsələlərdə erməni diasporunun hansı fəaliyyətinin olduğunu gözəl başa düşür və deyil də. Və orada da dedi, məsələ onda belə oturub, nə bilim, şeydə, badan-badində oturub restoranda kanyak içməklə Ermənistandakı prosesləri idarə eləmək olmaz. Əgər elə siz gəlin vuruşun, niyə gəlin vuruşmursunuz? Ondan ötürü gördünüz də, onun başına oynaşdılar az qala ermənilər. Bax, məsələ bundadır, mən bunu demək istəyirəm. Bəli, burada yenə də təbii ki, müəyyən mənada hansısa bir epizodları götürüb təhlil eləmək mümkündür. Yəni, bütün proseslərə belə deyək, qiymət vermək üçün əlbəttə bu hansısa bir məqamları götürüb təhlil eləmək, bir yerə yığıb müəyyən nəticəyə gəlmək olar. Amma əsl nəticə mahiyyəti yenə də dəyişmir. Mahiyyət nədir? Ermənistanın zaman-zaman tarix boyu həyata keçirmək istədiyi işğal siyasəti və bundan nizələrlə bəhrələnmək. Və bu işğal siyasəti Ermənistanı nəyə gətirib çıxartdı? Bunu Prezidentimiz çox gözəl şəkildə izah etmişdi. O baxımdan gəlin Müzəffər Ali Baş Komandanımızı bir daha dinləyək, sonra studiyamızda söhbətimizi davam etdirəcək. Buyurun. Ermənistan tamamilə asılı ölkədir. Siyasi cəhətdən, iqtisadi cəhətdən, hərbi cəhətdən və səbəb işğaldır. Əgər işğal olmasaydı, Ermənistanın müstəqil və ya yarım müstəqil xarici siyasət qurmaq üçün daha çox təhsil vasitələri, daha çox imkanları olardı. Lakin nə baş verməyindən asılı olmayaraq, biz bir daha gələcəyə baxmalıyıq. Mən dəfələrlə açıq şəkildə demişəm ki, biz səhifəni bağlamalıyıq, gələcəyə baxmalıyıq. Və biz artıq təklif vermişik, lakin əfsuslar olsun ki, Ermənistan rəhbərliyi cavab verməyib. Mən dəfələrlə demişəm ki, biz Ermənistanla sülh razılaşması üzərində işə başlamağa hazırıq. Müharibəyə son qoymaq, istənilən potensial hərbi qarşıdurma riskini minimuma indirmək və ya aradan qaldırmaq üçün bizim Ermənistanla sülh razılaşmasına, sərhədlərin delimitasiyasına ehtiyacımız var. Bütün bunlar üçün birgə səylərə ehtiyac var. Biz bunu birtərəfli qaydada edə bilməliyik.
Amma yenə də diqqət elədinizsə, Azərbaycan lideri Prezident İlham Əliyev pragmatizm nümayiş elətdirir, sülh sazişi məsələlərinə toxunur, sərhədlərin delimitasiya, demarkasiya olunmasının vacibliyi haqqında fikirlər səsləndirir. Özellikle bu fikirlər beynəlxalq platformalarda, yəni dolayısıyla dünyanın gözünün qarşısında ortalığa qoyulan çox vacib elementlərdir bölgənin gələcəyi üçün. Siz bu haqda hansı şərhi verə bilərsiniz? Buyurun, sonra daha detallı davam edin. Sualınıza birbaşa cavab vermədən öncə elə kadrları izlədiyimiz Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin idarə heyəti və digər üzvləri ilə Cənab Prezidentin görüşü və sual-cavab formatında keçən bu konfransın, bu görüşün mahiyyəti ilə də bağlı bir neçə fikrimi bildirmək istəyərdim. Biz qalib ölkəyi, təbii biz ərazilərimizi, hüquqi, beynəlxalq hüquq tərəfindən tanınan ərazilərimizi işğaldan azad etmişik. Ancaq gəlin beynəlxalq ictimaiyyətin elə bu məsələyə diqqətinə bir daha nəzər salaq. Görək ki, illərdir Azərbaycan dövlətinin, xüsusən də Ali Baş Komandan Cənab İlham Əliyevin xarici siyasət vektorunda atdığı addımlara dünya ictimaiyyətinin marağı və mövqeyi nədən ibarətdir? Biz bugün Azərbaycanın prezidentinə dünya ictimaiyyəti, dünya liderlərinin marağını gördük. Dünya liderlərinin Azərbaycanla və yaxud dünya belə deyək, qlobal müstəvidə siyasəti ilə bağlı apardığı işlərə marağını görürük. Ölkə rəhbərinə səsləndirilən ünvanların suallar çox geniş idi və çox şaxəli idi. İstər Qafqazı əhatə edirdi, istər uzaq coğrafiyanı əhatə edən suallar bir daha göstərir ki, illər ərzində Azərbaycan nəinki daxili siyasət, nəinki ordu quruculuğu, elə xarici siyasət vektorunda çox uğurlu və sistematik iş görüb. Mən bir faktı daha qeyd eləyəcəm. Məsəl üçün, sahib mənim qeyd etdi ki, təbii ki, müəyyən idarə olunan və yaxud təsir qüvvələri Ermənistanda hər zaman mövcud olub. Ancaq elə Ermənistan hakimiyyətinin son 5 il ərzində orduya xərclədiyi rəqəmlərə diqqət yetirək, Azərbaycanla ümumdaxili məhsulun paritetinə baxanda kifayət qədər eyni rəqəmlərdir, haradasa 5%-ə yaxın bir rəqəmlərdir. Amma istifadə, səmərəlilik və strateji nöqteyi nəzərindən planlama baxımından çox fərqli bir mənzərə görür və elə 44 gün ərzində həmin o 5% ümumdaxili məhsulun ordu nisbəti ilə hansı reallıqlar yaratdığını hər birimiz görürük. Buna toxundusa biraz da dərinə gedək də. Bəlkə həmin pulları Ermənistanın generalları, Ermənistanın hakimiyyətində təmsil edən şəxslər mənimsəyirlər ona görə. Çünki bunu mən demirəm. Yəni Erməni mətbuatını izləyəndə orada bu barədə çox geniş, ətraflı təhlilli materiallar verilməyə. Bir daha onu göstərir ki, Ermənistanda sürən bugünkü böhran, Ermənistanın bugün konstruktivlikdən uzaq olan mövqeyi sadəcə olaraq hər hansı bir seçki siyasi kontekstdə aparılan mübarizə deyil. İllərdir formalaşmış, illərdir kök salmış və bugün sahib müəyyən elə Rufiz müəyyəndə statistik və yaxud əhalinin sorğusundan bağlı fikirlər söylədilər. Bu, Ermənistan əhalisinin sadəcə olaraq hər hansı bir seçkiyə etirazı deyil. Eyni zamanda mövcud siyasi liderlərə, bugünkü belə deyək, siyasi landşafda olan, mövqedə olan siyasi liderlərə olan münasibətinin formalaşmasıdır və bunda təbii ki, bu münasibətin formalaşmasında Azərbaycan dövlətinin rolu çox böyükdür. Əgər diqqətlə bir daha baxsaq, sahib düzdür, qeyd edir ki, onlar vaxtı ilə müxtəlif qüvvələr tərəfindən hakimiyyətə gətirilə bilər. Təbii, bu, hər kəsə aydın bir məsələdir ki, Ermənistan uzun illərdir müəyyən vassal deməyə, amma müəyyən də ciddi təsir qüvvəsində formalaşan forpost bir dövlət kimi bugün mövcuddur. Ancaq Azərbaycan dövlətinin elə sadəcə olaraq coğrafiyada elə Ermənistanın daxili proseslərinə olan təsiri bugün, bax, elə küçələrdə izlədiyimiz, bax, bu kadrlardan da açıq şəkildə görürsünüz. Görün, hansı vəziyyətdədir ki, Ramim müəllim, elə sizin hamınıza deyirəm, bu ölkə, yəni dünyada, belə deyək ki, məğlub liderlər adətən öz postları ilə vidalaşırlar. Bu normadır, yəni beynəlxalqdır. Amma Ermənistan hakimi, bu Ermənistanda aparılan rəy sorğuları nəyi göstərir? Populyar siyasətçilər indiki baş nazir səlahiyyətlərini icra edən şəxsdir. O birilərini isə ümumiyyətlə nüfuzun olmaması haqqında müxtəlif belə deyə açıqlamalar rəqəmlər. Belə bir deyim var, adətən insanlar. Yəni o dərəcədə bədbəxt vəziyyətdədirlər. Belə deyək, hərfi tərcümədə daha az şeytanı seçməyə məcbur qalırlar və burada Paşinyan və yaxud digər siyasi landşafda olan belə deyim, oyunçular elə o nisbətdə faiz, reyting faiz meyarları daha yüksəldir. Düşünürəm ki, Ermənistan gələcəkdə bu məsələ daha ciddi baxmalıdır. Daha yeni oyunçular, pragmatik, sülh, təhlükəsiz və eyni zamanda da qonşu dövlətlərlə həqiqətən əməkdaşlığa meyilli qüvvələrin formalaşmasına nail olmalıdırlar. Çünki Ermənistan istər iqtisadi, istər coğrafi, istər ərazi, əhali baxımından lockdownla çevrilmiş, bugün çox populyar bir ifadədir, lockdownla çevrilmiş, özü-özünü bu vəziyyətə gətirib çıxarmış bir
dövlətdir. Ve bugün de hatta Ermənistan'a vaxtıyla rəhbərlik etmiş şəxslərin belə bugün Ermənistanın dövlətçiliyi ilə bağlı ciddi tərəddüd olduğunu biz kifayət qədər tez-tez eşidirik. Bu da onu göstərir ki, ölkədə baş verən bu fikri də gəlin, Ramən, üstündən keçməyin, bu fikri də gəlin bir qədər inkişaf elətdirək. Keçmiş rəhbərlərdən Koçaryan elə dünən açıqlamasında nə bildirdi? O açıq-aşkar bildirdi ki, biz dövlət deyilik. Yəni bu cür açıq şəkildə bildirir. Biz devlet hakimiyyəti düz tam edir, amma hakimiyyət dövləti idarə edir, elə deyilmi? Ya biz devlet deyildik. Adamlar bunu artıq etiraf edirlər. Baxın, keçmiş prezidentlərdən, əgər Koçaryanın elə jurnalistlərlə olan o intervyusuna bir ifadə istifadə etdiniz, İlham Əliyev Ermənistan ordusunu məğlub etdi. Terpetrasyan nə deyir? Deyir, İlham Əliyev Ermənistan dövlətçiliyini sonuna az qala qoydu. Yəni, bu onu göstərir ki, daxildə həqiqətən də Azərbaycanın onlara verdiyi dərs kifayət qədər qəbul olunandır. Ancaq müəyyən bir o psixoloji və iqtisadi tənəzzülə uğramış bir cəmiyyətin bugün doğru seçim etməsi üçün müəyyən zaman tələb edir. Və bugün sərhəddə istər ola baş verən hadisələr, istər son zamanlar ümumiyyətlə Ermənistanın daxilində baş verən hadisələr bir də onu göstərir ki, bu tənəzzül, bu böhran hələ bir müddət Ermənistan cəmiyyətinin içərisində mövcud olacaqdır və elə bu mövcud olmanın da səbəbkarlarının biri Azərbaycanın uğurudur. Bəli, buna baxmayaraq Azərbaycan hər zaman konstruktiv mövqədən çıxış edir. Bugün də onu təklif edir. Bugün də çox açıq şəkildə bəyan edir ki, zamanında biz tarixdən də kifayət qədər misallar gətirə bilərik ki, vaxtı ilə uzun vaxtla münaqişədə olan xalqlar, dövlətlər arasında bugün sülh mövcuddur. Danışıqlar masası arxasında əldə olmuş, müharibədə əldə olmuş nəticələri kağız üzərinə keçirmək vaxtıdır və bugün Azərbaycan buna bağlı ciddi addımlar atır, ciddi təkliflər verir. Və bunun da arxasında kifayət qədər sistemli yanaşması mövcuddur. Bəli, bu çox önəmlidir. Prezidentimizin vurğuladığı, Rusməlim, sülh sazişi məsələsi, demarkasiya, delimitasiya məsələlərinin həyata keçirilməsi də bununla izah oluna bilər. Amma mənim tamamilə haqlıdır. Bəli. Biz faktiki, pragmatik mövqeyimizi, hətta savaşın getdiyi o 44 gün ərzində belə prezidentimizin çıxışlarında var idi. Bəli. Ki biz bugün də dayandırmağa hazırıq, amma işğala son qoyulmalıdır. Yəni, işğal faktı aradan qaldırılmalıdır. Bugün də eyni pragmatik mövqeyi göstəririk və bu da beynəlxalq aləmdə bilinməlidir. Elə deyil mi, Rufus Məlim? Bəli, qəbul olunmalıdır ki, necə ki, qəbul olunur. Belə deyil, cənab prezident. Ayrı-ayrı epizodları, yəni marginal dairələrin hərəkətlərini sıxmaq şərti. Prezident İlham Əliyev həqiqətən də açıq, aydın formada mesajlar verdi və bildirdi ki, həm sonuncu beynəlxalq konferansdakı görüş zamanı və eyni zamanda ondan əvvəlki müsahibələrində, eyni zamanda Naxçıvan səfərində də, Şuşa səfərində də ki, artıq Ermənistan cəmiyyəti düşünsün və öz qərarını versin. Burada məsələ bundan gedir ki, siz, mən istərdim ki, bu məsələyə qayıdacağım. Bundan əvvəlcə sizin sualınız olmuşdur, Amin Məlim, ona da münasibət bildirim. Buyur. Bu, ondan bağlı idi ki, bugün Ermənistan cəmiyyəti həqiqətən də elə bir durumdadır ki, kapitulyasiyaya imza atmış, məğlub olmuş, darmadağın edilmiş bir baş naziri müdafiə etmək məcburiyyətindədir. Yəni, söhbət o, dediyimiz kimi, əhalinin 15-20%-dən gedir, qalan əhali isə ümumiyyətlə heç kəsi dəstəkləmir və baykot edir. Bu niyə belədir? Bu ona görə həm də belədir ki, yəni artıq Ermənistanda bundan artıq yəni vəziyyət nə ola bilər ki? Bundan artıq fəlakətli nə baş verə bilər ki? Ermənistan üçün nə fəlakətli baş verməli idisə artıq baş verdi və Azərbaycan dəfələrlə xəbərdarlıq etmişdi və Azərbaycan prezidenti dəfələrlə xəbərdarlıq etmişdi ki, Ermənistan özünün işğalçılıq və terrorçuluq siyasətinə son qoymasa Ermənistanı acı nəticə gözləyir. Bu da acı nəticə kadrlarda da gedir və görürük ki, ölkədə vətəndaş qarşı durması var. Ölkədə aclıq var, səfalət var, xaotik bir vəziyyətdir, dövlət idarə etməsi demək olar ki, yox dərəcəsindədir və eyni zamanda nə prezident bilinir, nə onun sözü keçir, nə baş nazirin sözü keçir ölkədə, nə müxalifətin hər hansı bir orada nüfuzu var. Bütövlükdə artıq xaotik bir vəziyyət Ermənistan dövlətçiliyi demək olar ki, çökmüş bir vəziyyətdədir. Amma həmin çökmüş vəziyyətdə olan ölkə atəşkəsi pozmağa pozur və bu istiqamətdə indi Müdafiə Nazirliyimizin də açıqlaması əlimizin altındadır. Mayın 24-dən 26-sına dək Azərbaycan ordusunun Kəlbəzər və Gədəbə rayonlarında yerləşən mövqeləri Ermənistan Respublikasının Gegar-Kunik vilayəti ərazisindəki düşmən mövqelərindən fasilələrlə atıcı silahlardan atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Eyni zamanda Ermənistan tərəfi təxribat məqsədilə Şuşa şəhəri ətrafında yerləşən postların istiqamətində avtomat silahlardan havaya
ateş açıb, ateşi tərəfimizdən açılmayıb, itki də yoxdur. Yəni, buna da Rusməli Müdafiə Nazirliyimizin bəyanatıdır. Bəli, biz buna bayaq... Bununla əlaqədar, bundan öncə də yenə də istəyərdim bu məsələləri də şərh eləyəsiniz. O sərhəddə özlərinin uydurduğu hadisələr ki, güya Azərbaycan ordusunun açdığı ateşin nəticəsində erməni əsgər ölmüşdü və s. Yəni, bu kimi addımlar, ateşkəsi özləri pozub, yenə də oyun oynamaq cəhdləri, amma dəmir yumruğu unutmamalıdır, elə deyil mi? Əslində, Elnar bəyim, burada bir məsələ var. Bu cür oyunları 30 il ərzində oynadılar, amma sonunda dəmir yumruğu ilə qarşılaşdı. Ermənistanın bugün, görürsünüz, Müdafiə Nazirliyinin bəyanatında da bildirilir ki, Azərbaycan tərəfi cavab ateşi açmayıb. Yəni, Azərbaycan tərəfi gözəl bilir ki, bu bir təxribatdır və təbii ki, Ermənistanda növbəti seçkilər öncəsi hər hansı bir vəziyyətdə olursa olsun, güya ki, indi Paşinyan özünü göstərmək istəyir ki, yəni hansısa bir formada əhalinin müəyyən bir rəğbətini, səsini almaq üçün müxtəlif vasitələrdən istifadə edir. Gah o sərhəddəki gərginliyi yaratmaqla, gah indi bu formada demək atəşkəsi pozmaqla, belə deyək ki, təxribat törətməklə. Amma istənilən halda Azərbaycanın bir deməli əməliyyatı ilə özləri də gördülər ki, biz hətta nəinki öz ərazimizdə, eyni zamanda tarixi torpaqlarımızda, Zəngəzurda, digər ərazilərimizdə istənilən biz əməliyyatı aparıb Azərbaycan üçün hər hansı bir cavab vermək problem deyil artıq. Bəli, Rus müəllim sizlə davam edir. Salim müəllim sözü sizə verəcəm, amma indi gəlin biz Parisə bağlanaq. Fransa müsəlmanları qəzetinin baş redaktoru Jean-Michel Lebrun bizimlə bağlantıdadır. Monsieur Lebrun, bonjour. M'entendez? Oui, bonjour. Merci pour l'interview. Oui, j'entends bien, j'espère. Merci pour l'interview. Əlçatan başlasa, mən çalışacağım ki, yəni, Monsieur Lebrun'ın, o Azərbaycanda xatırladım ki, səfərdə olub, o cümlədən bizim işğaldan azad etdiyimiz Ağdamda olub, onun təəssüratlarını soruşacağım. Amma Monsieur Lebrun, mən çalışacağım ki, onu, belə deyək, canlı olaraq sizin üçün də tərcümə edeyim imkan çərçivəsində. Amma Monsieur Lebrun'la davam etməmişdən öncə Sahil müəllimə belə bir sual vermək istəyirəm. Monsieur Lebrun, je vais continuer avec vous, vous attendez s'il vous plaît, donc je poserai une question. Pour l'instant, il faut que je demande à Monsieur Sahil bəy une question. Yəni, izah etdim ki, bir sual verim Sahil bəyə, sonra ona keçəcəm. Sahil bəy, biz nəyi müşahidə edirik? Yəni, real faktlar ortalıqda ola-ola. 30 il ərzində bu Ermənistan fail state, yəni, belə deyək ki, iflasa uğramış ölkə, ölkənin cinayətləri bütün dünyanın gözünün qarşısındadır. 44 gün ərzində Gəncə faciəsini törətdilər, Bərdədə o cür hadisələr. Yəni, terror ölkəsidir Ermənistan, faktlar ortalıqdadır. Amma bəzi ölkələr var ki, onlar parlamentlər səviyyəsində bizim əleyhimizə, o cümlədə Avropa parlamenti, Niderlandda indi yenə məlumatlar gəldi. Yəni, hansısa bir diversantlarla, terrorçularla əlaqədar, yaxud da ki, güya biz Ermənistan arasında keçmişik, bu məsələlərlə bağlı ittihamlar səsləndirmək istəyirlər. Bunu siz necə izah eləyərdiniz? Amma nəzərə alın ki, qonağımızı gözləyəm. Elnar müəllim, çox qısa çalışacağım. İlk növbədə Avropada əgər qərbdə hansısa bir dövlətin parlamenti və parlamentariləri belə qərəzli mövqədən çıxış eləsə, ilk növbədə, bayaq dediniz kimi, Ermənistan terrorçu dövlət olmaqla bağlı məşhur amerikalı Samuel Wimsey'in, yəni bildiyiniz kimi hüquqşünasdır, həm də analist araşdırmasıdır. Onun bir belə yaxşı bir kitabı var, məşhur. Ermənistan Xristiyan dövlətinin tarixi adlı belə bir, Xristiyan terrorçu dövlətinin tarixi. Elə o özü bütün amerikalılara məsləhət görür ki, o kitabı oxusunlar və bilsinlər Ermənistan kimdir. İkinci bir tərəfdən. Bir əzə dərindən araşdırsaydı, görəcəkdilər ki, Xristiyan aləmi də Xalkedon kilsə məclisindən sonra, yəni bunu eretik kilsə adlandırmışdır. Qoran kilsəsi konkret yerətik bir qurum kimi... Amma bizim mövzumuz o deyil. Söhbət nədən gedir? Söhbət nədən gedir? Söhbət ondan gedir ki, belə bir şey var da, belə bir deyim var da, deyək ki, it quyruğunu buluyor. Bu, təbii haldır. Yəni, burada belə qeyradi bir şey yoxdur. Vay o gündən ki, quyruq iti bulamağa başlasın. Təəssüflər olsun ki, artıq elə bir məqamla biz sofaq rastlaşırıq ki, Ermənistan, quyruq olan Ermənistan aydındır da artıq kimi idarə etmək istəyir. Məsələ burasındadır ki, o ki qaldı bu günləri o Niderland parlamentinin o qərarla bağlı mən də tanış oldum. Çox təəssüflər olsun ki, əgər Niderland parlamentində ikinci təmsilçiliyi üzrə ikinci yeri əgər Hert Wildersin rəhbəri etdiyi azadlıq, ifrat saxçı partiya tutursa, yəni orada 150 nəfərli parlamentdə 20-si onlardandır. Bunda ki, bu adamın da kim olduğunu biz bilirik. Özdə bir çox hallarda, Elnar müəllim, ola bilsin ki, bəzi böyük ölkələr Ermənistandan alət kimi istifadə etmək üçün bax belə bir bəyanatlar qəbul edirlər. Amma Niderlandda... Bir çox hallarda, yoxsa... Yox, bir çox hallarda, bir çox hallarda. Amma, məsələn,
Hert il bence bütün hallarda. Hert Hert Wildersheim ve bir sıra kiçik bak mesela Benelux ülkeler var. Lüksemburg dediler. Hayır hayır onlarda artı orada söhbət ondan getmir ki bunlar ermənilərdən nə vaxtsa istifadə etmək məqsədindən bunu qəbul. Onlarda doğrudan da sözün əsl mənasıdır. Kör korona elə bir ifrat xristiyan pərəstlik və müsəlman islamofobiya, Azərbaycanofobiya, Türkiyəfobiya formalaşıb ki, bu avtomatik qaydada gedir. Yəni orada onlar Ermənistandan hansısa bir iqtisadi siyasi dividend güdmürlər. Bunların beyni zəhərlər. Necə ki Ermənistan cəmiyyətinin bir dəfə Azərbaycan prezidenti dedi, beyni o böyük Ermənistan xülyasında necə zəhərlənibsə, o elə zəhərlənib. Mən ona görə düşünürəm ki, bak bir çox hallarda belə şeylər də baş verir. Bəli, amma tamamilə haqlısınız Salim müəllim. Eyni zamanda onu da nəzərə alın ki, Avropa Parlamentinin 600-dən çox üzvü 700 bəli, yox, mən sizlə deyirəm. Yox, başqa məsələ. Deyirəm yalnız bunlar, tam tək o deyil də, yəni bu da var, o da var. Bunlar qətnamə qəbul edirlər. Birincisi o qətnamə kağız parçasıdır. Tövsiyə xarakteri daşıyır. Heç bir hüquqi qüvvəsi yoxdur və s. Digər tərəfdən də millət vəkili deyilən həmin şəxslər bir açıb oxumurlar ki, burada nə yazılıb? Ermənistan mətbuatını fransızca, ingiliscə çevirib, kopyalayıb olduğu kimi Azərbaycan əleyhinə yazılan dırnaqarası məqalələrdən söhbət edir. Çünki maraqlı deyil. Qərar kimi dünya birliyinə sırmaq istəyirlər, amma onunla heç bir mahiyyəti yoxdur və bizim üçün kağız parçasından başqa bir şey deyildir. İndi gəlin Monsieur Lebrun-u dinləyək, öncədən qeyd etdiyimiz kimi o bizim işğaldan azad olunmuş Ağnam bölgəmizdə səfərdə olub. Ümumiyyətlə, Azərbaycan haqqında gəlin və səfərlə barədə təəssüratlarını soruşaq. Monsieur Lebrun, je pense que vous m'entendez bien. Oui, tout à fait. Je vous remercie pour cette interview, pour cette opportunité donc d'interview. Bien sûr, ça sera intéressant d'avoir votre point de vue sur sur les résultats de votre visite en Azerbaïdjan. Je sais que donc tout à l'heure je viens d'informer nos téléspectateurs sur ça que vous avez effectué une visite à Agdam. Donc voilà, on veut entendre, écouter vos impressions sur cette visite et ensuite peut-être j'aurai une autre question. Yani müraciət etdim ki, Ağdama səfəriniz və aldığınız təəssüratlar haqqında nələri söyləyə bilərsiniz. O söylədikcə mən də tərcümə edəcəm. Buyurun. Allez-y, monsieur. Oui, alors donc évidemment, avant de me rendre à Agdam, je m'étais évidemment renseigné, j'avais pris des documentations. J'avais notamment regardé les photos de Reza, également celles d'une jeune photographe de grand talent qui est Maya Bagirova. Excusez-moi, monsieur, il faut que je traduise. Ah oui. Excusez-moi. Celui qui, elbette ki, Azerbaycan'a gelmemişten evvel ülkeniz hakkında müəyyən araştırmalarım olmuştu. O cümleden Reza Dikkatli'nin fotolarına ve diğer bir genç fotoğrafın fotolarına real mənzərəni görmek istemiştim ve bu araştırmalarımdan sonra Azerbaycan'a gelmiştim. Allez-y, monsieur, continuez, s'il vous plaît. Oui. Donc les photos de Maya Bagirova, qui est une très jeune photographe. Maya Bagirova, genç fotoğraf. Oui, oui, allez-y. Également une cinéaste extrêmement prometteuse qui est Leila Sarabi, qui a fait un film sur son retour dans sa terre natale. Leila Sarabi'nin de oraya, öz vətənine, doğma vətənine qayıtması hakkında filme de tamaşa etmişti. Oui, continuez. Mais tout ça, évidemment, ça, c'est une chose. Mais voir la ville en vrai, c'est quelque chose de tout à fait différent. Amma bununla yanaşı şəhəri gedib bu məlumatları, yəni qiyabi şəkildə eşitməkdən, görməkdənsə, gedib öz gözümlə görmək bu başqa bir effekt yaradır, təbii ki, onu söyləyir. Donc ce que j'ai vu, c'est une ville totalement dévastée. Mənim gördüyüm odur ki, bu şəhər tamamilə yer üzündən silinib, darmadağın edilib. Oui. Et je me suis posé la question suivante, et avec mes amis qui nous accompagnaient, amis français, Karim Ifrak, nous nous sommes posé la question suivante. Ve tabii ki biz benim oraya birlikte sefer ettiğim dostlarımla birlikte öz özümüze böyle bir sualları verirdik. Oui. Si vous entrez dans un pays en disant que vous récupérez des terres qui vous appartiennent, est-ce que vous auriez l'idée de détruire les villes? Siz əgər bir ölkəyə, ölkənin ərazisinə daxil olursunuzsa və deyirsinizsə ki,
bu torpaq mənimdir və onun məntiqi nədədir ki, onu darmadağın edirsiniz? O şəhəri dağıdırsınız. Moi, si je m'en rends dans une ville en disant je récupère une ville qui m'appartient, je n'irai pas, me semble-t-il, détruire le théâtre, les monuments, les lieux de culte, l'hôtel, les bâtiments publics, les fontaines. Və əgər həqiqətən də, misal üçün, mən özüm haqqında söyləyim, bir yerə daxil oluramsa və deyirəmsə ki, bu yer mənimdir, bəs o zaman nə üçün mən teatrları, mədəniyyət mərkəzlərini, orada yerləşən mehmanxanaları, bütövlükdə sosial obyektləri məhv edib yer üzündən sildim? Bax, bir fransız jurnalistin gözəl sualıdır. Alizi, monsieur. Et moi, ce but, c'est une ville qui ressemblait à une ville après l'explosion nucléaire. Enfin, il ne reste absolument plus rien. Həmin şəhərdə heç bir şey qalmamışdı. Tamamilə yer üzündən silinib, heç bir yaşantı izləri yoxdur o şəhərdə. Ağdamla söhbət gedir, təbii ki. Et on s'est fait la réflexion suivante, c'est que les gens qui ont occupé cette ville, finalement, devaient avoir le sentiment que cette terre ne leur appartenait pas et qu'il n'y était pas pour très longtemps. Və burdan təbii ki, o nəticəyə gəlmək olur ki, o şəhəri o günə salan insanlar düşünüblər ki, bu yer, yəni Ağdam bizə aid deyil və mütləq bizim əlimizdən bu ərazi çıxacaq. Onun üçün bu dağıntıları törədiblər, deyir fransız jurnalist. Alizi. Vous ne détruisez pas à ce point, vous ne profanez pas les tombes d'une ville qui est à vous, vous la respectez. Əgər bu şəhər doğrudan da sizə aiddirsə, nə üçün qəbirsanlıqlarını dağıtmışsınız? Nə üçün onun keçmişinə hörmətlə yanaşmırsınız? Belə bir suallar verir. Vous pouvez changer les statues, vous pouvez faire de nouvelles constructions, mais vous ne rasez pas quelque chose qui vous appartient. Və siz əlbəttə ki, orada idarəsi ilə bağlı müəyyən status dəyişikliyi eləyə bilərdiniz və s. Amma söylədiyim kimi, bu cür dağıntıları belə deyək, qazıntı şəkilində sanki sıyıraraq bu cür də qazı ifadəsini işlədir, həyata keçirməyin anlamı, mənası nədir? Sual verir. Əgər sizə doğrudan da sizə məxsusdur o bölgə. Nous étions trois Français et nous avons vraiment été saisis par cette espèce de... Alors, je ne parle pas du peuple arménien pour lequel j'ai beaucoup de respect, bien sûr, mais qui est victime lui-même de ses dirigeants, mais de cette armée arménienne qui montrait cette volonté de détruire finalement, cette volonté d'abîmer, cette volonté de profaner. Deyir ki, əslində biz üç Fransa vətəndaşı olaraq Ağdama səfər etmişdik və burada əlbəttə mən bütün erməni xalqını günahlandıra bilmərəm, amma bu vəhşiliyi həyata keçirmiş erməni ordusunun, erməni hərbi birləşmələrinin məqsədi ondan ibarət olub ki, izləri silsinlər, darmadağın etsinlər, yox etsinlər. Mais vous dire, moi ce qui m'a le plus impressionné, c'est pas ça finalement, parce que bon, après tout, voilà, les destructions sont des destructions. Ouais. Ce qui m'a le plus impressionné, c'est justement de voir les engins de construction en train de refaire la ville. Yani mənim gördüklərim sözün həqiqi mənasında ancaq dağıntılardan ibarət olub və o şəhərin hər tərəfində dağıdılmış evləri, yer üzündən silinmiş sahələri görürdüm, deyir fransız jurnalisti. En fait, à peine la ville récupérée, eh bien, on recommence à reconstruire. Là, ils étaient en train d'installer les canalisations qui avaient été détruites. Et on voit que... Monsieur Lebrun, deyir ki, bax, amma indi biz ora gedəndə nə gördük? Oraya qayıtmış Azərbaycanlılar kanalizasiyaların belə bərpası prosesində başlayırlar. Və bu məqamda yəqin hər birimizin ürəyindən belə bir sual keçir və not keçir ki, bu yerin sahibləri gəlib çünki. Əgər icazə versinizsə söyləyək. C'est-à-dire que Monsieur Lebrun, le propriétaire de ces terres, ils sont revenus à ces territoires. Évidemment. Lorsque, par exemple, vous êtes propriétaire d'un appartement
et que un de vos locataires a saccagé l'appartement, eh bien quand vous revenez dedans, ben vous refaites l'appartement. Ouais. Bah diyor ki tabii ki belədir. Düşünün ki bir ev var, ev sizə məxsusdur və oğrular tərəfindən o yarılıb, oğurlanıb və siz qayıdırsınız, o bərpa işlərini görürsüz. Yəni bu əslində məncə kifayət eləyər Fransız jurnalistinin. Mən üzr istəyirəm Elan müəllim, sadəcə təşəkkürümü bildirə bilərsinizmi? Yəni o obyektiv mövqeyinə görə. Sadəcə elə bizim adımızdan. Bəlkə sizin də başqa sualınız var vermək istəyirsiniz. Mən sualı elə obyektiv o yanaşmanın özü elə. Mən istərdim ki Fransız jurnalisti əlbəttə ki çox sağ olsun gedib və səfər eləyib və gördüklərini çox obyektiv şəkildə bizə çatdırdı. Fransanın amma mövqeyi ilə bağlı təbii ki bizdə narahatçılıq var və biz istərdik ki bütövlükdə Fransız cəmiyyəti Azərbaycan həqiqətlərini məhz sizin kimi yəni görəydi və olduğu kimi qiymət verəydi. Amma bir çox hallarda biz təəssüf ki bunun şahidi olmuruq. Monsieur donc les nos invités qui se sont assis dans notre studio, monsieur Sahil et monsieur Rufis Gonakov, ils vous remercient pour votre objectivité et ils disent que donc vous êtes quelqu'un qui dit donc ces phrases avec votre dignité. Et on vous remercie aussi pour votre dignité aussi, bien sûr. Mais il dit que, par exemple, Monsieur Gonagov, il dit que vous dites des choses objectives, mais malgré toutes les vérités qui sont, comme on dit en français, sur la table, donc la position de l'État français, bien sûr, n'est pas acceptable de notre part. Parce qu'il y a beaucoup d'injustices contre l'Azerbaïdjan et en défendant, disons, ouvertement de l'Arménie. Donc, bien sûr, cela ne joue pas un rôle important comme important, neutre du visage de l'État français. Parce que la France est coprésidente du groupe de Minsk aussi, n'est-ce pas, monsieur? Est-ce que vous êtes oui, d'accord sûr. Avec ces... Yani mən onu həm də ona əlavə elədim ki, Fransa Minsk qrupunun da üzvüdür. Yəni bu baxımdan neytrallığını da saxlamalıdır və amma biz təəssüf ki, bunun əksini görürük. Très bref s'il vous plaît, il faut que nous finissions avec vous. Allez-y. Oui, juste dire que évidemment que je suis d'accord, simplement attention, le gouvernement français, ce n'est pas la France. Ouais, les gouvernements échangent. Sizinlə tamamilə razıyam, amma onu da demək istəyirəm, vurğulamaq istəyirəm ki, Fransa hökuməti bütövlükdə Fransa demək deyil. Vous savez, en Azerbaïdjan, même en tant que Français, nous avons été magnifiquement accueillis. Nous n'avons jamais eu le moindre signe d'agressivité. Baxmayaraq ki, bizim ölkəmizin yəni siyasi rəhbərliyinin mövqeyi belə obyektiv olmadı Azərbaycana qarşı, amma biz bir fransız vətəndaşı olaraq, fransız olaraq Azərbaycana gəldikdə ancaq və ancaq qonaqpərvərlik, xoş münasibət gördük və zərrə qədər də olsun bizə belə deyək inciməyimizlə əlaqədar hər hansı bir münasibət bəslənmədi, söyləyir cənab Lebrun. Merci. Voilà, je veux juste dire que les Français ne suivent pas forcément la politique du gouvernement français actuel. Et justement, en les informant, notre rôle, c'est de changer non pas la politique française, mais au moins d'informer le peuple français. Ok, merci beaucoup. Je vous remercie pour votre opportunité d'interview avec nous. Merci pour l'entretien. O, yenə də sonda söylədi ki, mən demək istəyirəm ki, fransızların mövqeyi, yəni heç də ölkənin idarə edən şəxslərin mövqeyi ilə üst-üstə düşmür. Bunu da tamamilə üst-üstə düşmür. Bunu da bilməyinizi istəyirik. Amma bizim kimi jurnalistlərin siz obyektiv adlandırdınız. Rolü ondan ibarətdir ki, fransız xalqını və ümumiyyətlə dünya ictimaiyyətini bir jurnalist olaraq daha ətraflı və obyektiv şəkildə məlumatlandıraq. Amma mən nəsə əlavə eləmək istəyirsiniz? Yoxsa Salim əm sizdə qalmışdı? Yox, problem də yox. Ramməm desin, sorun mənə. Siz təbii Fransa hökumətinin mövqeyi ümumi Fransa demək yani, deyil. Ramməm, ancaq... burada nə demək istəyirəm? Mən sual da verim sizə. Yəni, biz bax, bu cür işləməklə, bu cür obyektiv jurnalistlər də var dünyada. Hamı vicdanını itirməyibdir. Yəni, bu da faktdır. İşləməklə nail oluruq və bu insanlar məlumatlandırıblar zamanında. Burada da xüsusilə Heydər Əliyev fondunun biz haqqını verməliyik, çünki Heydər Əliyev fondu zaman-zaman dəfələrlə Fransada tədbirlər keçirib ölkəmizi, mədəniyyətini, tarixini, sifətini, Azərbaycan nədir, tolerant simasını olduğu kimi çatdırıb və onun nəticəsində bu cür bizim dostlarımız formalaşıb.
diğer milletlerden. Birisi buyurun. Çok düzgün qeyd etdiniz. İllərdir Fransa ile münaqişənin ilk illərində Fransanın bir mənalı şəkildə Ermənistanın yanında olduğu, Ermənistanın mövqeyini dəstəklədiyi ilə bağlı hər birimizdə bir təəssürat, bir xatirə var. Və dövlətimizin, xüsusən də qeyd etdiyiniz Heydər Əliyev Fondunun illərdir fəaliyyəti nəticəsində bu mənzərə müəyyən mənədə rəngarəngliyini qata bilmişik, müəyyən bu məsələlərə öz təsirimizi göstərə bilmişik. Ancaq elə fransız jurnalistinin dediyi bir fikirlə də tam razılaşa bilmərəm, düzdür. Fransa hökumətinin mövqeyi Fransa demək deyil, ancaq elə bax elə həmin fransızlar da həmin Fransa hökumətini seçməkdə bir hüquqları var. Düşünürəm ki, sizlər, bizlər, fərqi yoxdur Azərbaycan ictimaiyyətinin, istər hökumətdə təmsil olunan, istər ictimai-siyasi proseslərdə aktiv olan insanların vəzifələrindən biri də ondan ibarətdir ki, bu kimi Azərbaycanın dostuna çevirə biləcək insanlarla daha sıx, daha mütəmadi işbaz prinsipi ilə. Diplom kimi deyim, Rami müəllim, indiki hakimiyyətin nüfuzu bu dəqiqə yerlərdə sürünür. Yəqin ki, növbəti seçkilərdə. Mən izah edirəm, Rami müəllim, çox çox üzrəm, burada bir əlavə edirəm, çox üzrəm, sözü, sonra yadımdan sözü elər müəllim. O, elə Rami müəllim ki, hansı məqama gətirdi ki, deyir ki, yəni biz bilirik, bəli, Fransa hökuməti, Fransa xalqı deməkdir, amma çox təsdiq olsun ki, orada bir görsün, bir ziddiyyət var, Fransa xalqı seçir həmin hökuməti. Burada Rami müəllim, mən düşünürəm, burada bir psixoloji məqam var. Elə müəllim, siz bir söz dedi, dedi ki, hamı vicdanını itirmir, vicdanını zorlayırsa. Əslində, mən demək istəyirəm ki, vicdanlılar daha çoxdur, nəinki vicdansızlar. Sadəcə, vicdanların bir problemi var ki, vicdansızlar tez birləşirlər. Vicdanlar, onun böyük problemləri var ki, vicdanların ki, bunlar birləşə bilmirlər. Amma halbuki vicdanlar vicdansızlardan çoxdurlar. Bax, burada Rami müəllim, bax, burada yəqin bir psixoloji bir məqam var ki, mən bilmirəm, buna psixologlar yəqin izah verə bilər ki, yəni, mən düşünürəm ki, Fransa cəmiyyətində də vicdanlar daha çoxdur. Bax, amma bu bütün hər yerdə belədir. İnandıram sizi, tarix hələ buna cavab verə bilmir ki, niyə bütün dövrlərdə vicdanlar çox olduğu halda vicdansızlar kimi tez birləşə bilmirlər? Sizin fikrinizə mən başqa bir əlavə edeyim. Fransa hökuməti Fransa demək deyil, amma Fransa da dünya demək deyil. Aydın, bəli, bəli, o da çox doğrudur. Fransanın mövqeyindən dünyanın mövqeyi formalaşmır. Və elə yenidən qayıdacağım Nizami Gəncəvi Beynəlxalq Mərkəzi meydançasına, platformasına, elə mən uzun illər həmin platformanın çox aktiv təşkilat komitəsinin üzvü kimi bir məqamı vurgulamaq istəyirəm ki, dünyanın narahat edən, istənilən qlobal xarakter problemlər məhz Bakı şəhərində müzakirə olunub. İstər Rusiya-Ukrayna münasibətləri, istər Rusiya-Gürcüstan münasibətləri və bu hər iki tərəfi münaqişə tərəflərin rəsmi nümayəndələri tərəfindən açıq mövqeyin səsləndirməklə keçirilir. Bu nəyə gətirib çıxardı? NATO-Rusiya başqaları. Bu onu göstərir ki, Azərbaycan uzun illərdə, bax o siz dediyiniz vicdanlı tərəflərin bir nöqtə artıq birləşdirə bilir Azərbaycanı. Fəaliyyət göstərməsi üçün Azərbaycana açıq bir meydança kimi təqdim edə bilir. Biz hər zaman uzun illərdir, elə zamanında ümumi lider tərəfindən əsası qoyulan bugün ölkə başçısı tərəfindən çox uğurla həyata keçirilən real politik adlanan bir siyasətin həyata keçirilməsinə məşğul. Rami müəllim, vaxtımız da yavaş-yavaş yekunlaşır, amma gəlin burada yenə prezidentimizi dinləyək. Bilirik ki, İranın Xarici İşlər Naziri Cavad Zəriflə görüş keçirilmişdi və orada əslində İran-Azərbaycan münasibətləri belə deyək, nümunəsində Azərbaycanın nə dərəcədə bölgəsəl belə deyək, əməkdaşlığa, iş birliyinə, daha da münasibətlərin inkişafına hazır olan ölkə olduğunu göstərmişdi. Prezidentimizi dinləyək, yenə sözü sizə və Rusi müəllim sizə verəcəm. Həmən buyurun. Biz bütün sahələrdə həqiqətən də böyük irəliləyişə nail olmuşuq. Düşünürəm ki, hazırda ölkələrimiz arasında əlaqələr bəlkə də əməkdaşlığımızın tarixində ən yüksək səviyyədədir. Əlbəttə ki, regionda yeni vəziyyətin, münaqişədən sonrakı vəziyyətin yaranması ilə əlaqədar yeni imkanlar, yeni çağırışlar var. Və sözsüz ki, İran və Azərbaycan iki qardaş ölkə olaraq səyləri əlaqələndirməli, regionda bütün bölgə ölkələrinin xeyrinə uzun müddətli və dayanıqlı sülh şəraitində inkişafa töhfə verməlidir. Əminəm ki, İran hökuməti də eyni yanaşmanı paylaşır. Bəli. Rami müəllim, buyurun və Rusi müəllim sonra sizə. Həmin görüşdə İran rəsmi təmsilçisinin Azərbaycanın 44 günü müharibə ərzində əldə etdiyi qələbəni düşünürəm ki, elə cənab prezident çox maraqla qeyd etdi ki, Azərbaycan-İran münasibətləri bəlkə də ən yüksək bir inkişaf mərhələsini yaşamaqdadır və islahatçılar qrupuna aid olan bu siyasətçinin Azərbaycanı təbrik etməsi və bu cür ifadələr istifadə edərək həmin qələbəni təsvir etməsi bir daha göstərir ki, Azərbaycan
sadece olarak bölgede değil, ümumiyyətlə global siyasete təsir etmək və yaxud global siyasetin çalarlarını çox yaxşı duyan bir ülkeye çevrilib. Azərbaycanın xarici siyaseti global müstəvidə baş veren prosesleri kifayet kadar aktiv izleyen bir ülkeye çevrilib. Və elə həmin o proseslere aktiv təsir etmə imkanından istifadə ederek bax, bu coğrafyada gələcəyə yönümlü layihələrin həyata keçirilməsinə nail olur. Bəzən olur, sual olur ki, cənab prezident Zəngəzur dəhlizinə bağlı çox açıqlamalar verib, 40 kilometre uzunluğu olan dəhliz bu kadar global güclərin marağını niyə kəsb edir? Niyə 40 kilometrelik dəhlizə bu kadar büyük dikkat ver? Çünkü həqiqətən də Azərbaycanı global nöqteyi nəzərindən belə deyək, istər qitələri, istər global güclərin marağını kəsişdiyi deyil, tam tərsinə əməkdaşlıq edə biləcək bir platformaya çevirən Azərbaycan bugün mövcuddur. Ona göre de düşünün bir gelecekdə Ermənistan bax, bu platformanın iştirakçısı olması istiqamətində çox ciddi əməllər ortaya qoymalıdır. Real politik ortaya qoymalıdır. Çünkü əks təqdirdə onsuz da tənəzzüldə, onsuz da xaosda olan bir dövlətin gələcəyi ilə bağlı hər kəsdə böyük şübhələr var. Bəli, çox doğru vurguladınız ki, ölkəmiz beynəlxalq prosesləri, beynəlxalq platformalarda gedən cərəyan hadisələr yaxından izləyir. Amma izləmək azdır təbii ki. Bizim ölkəmiz həmin prosesləri məhz Azərbaycanın milli və dövləti maraqlarının xeyrinə çevirə bilir ki, vurguladığınız çox önəmli məqamdır. Yəqin Rufus müəllim də bu fikirlərə razılaşar ki, yəni burada əslində dünyanın biz digər ölkələrində, bölgələrində baş verən super güclər arasındakı münasibətləri də görürük. Rəqabət mövcud. Amma biz də hamı əməkdaşlıq etməyə çalışır. Bəli, doğrudan da belə deyirlər müəllim. Elə biz kadrlardan da gördük ki, cənab prezidentin səsləndirdiyi fikirlər və Azərbaycan həmişə çox tərəfli platformalarda da, iki tərəfli münasibətlərdə də, üç tərəfli və digər çox tərəfli münasibətlərdə də həm qonşuluq prinsiplərinə tam demək dostluq, əməkdaşlıq prinsiplərinə əməl edib. Eyni zamanda Ermənistan hətta baxmayaraq ki 30 ilə yaxındır işğalçılıq və terrorçuluq siyasəti yürüdüb Azərbaycana qarşı və bölgə üçün böyük bir təhlükə törədib. Bu gün də Azərbaycan demək öz ərazi bütövlüyünü bərpa edərək Ermənistana əl uzadıb və deyir ki, buyur sən gəl bölgədə, çünki niyə görə təhlükəsizlik lazımdır, bölgədə sülh lazımdır və ümumiyyətlə münasibətlər sistemi inkişaf etməlidir. Cənubi Qafqazın əgər biz bu gün sülh gətirə bilməsək, orada terror olacaqsa, orada hər hansı başqa münaqişəli bir vəziyyət qalacaqsa, əlbəttə ki, bu bütövlükdə İran üçün də təhlükəli olacaq, Azərbaycan üçün də, Türkiyə üçün də, Rusiya üçün də, Gürcüstan üçün də. Ona görə də bu günləri Azərbaycan prezidenti demək lider, Cənubi Qafqazın lider ölkəsi kimin, onun rəhbəri kimi və eyni zamanda bugün şimalla cənubu, şərqlə qərbi birləşdirən böyük bir nəqliyyat dəhlizi nə çevrilən bir ölkə kimi, eləcə də Avropanın enerji təhlükəsində rol oynayan bir ölkə kimi bu günlər əlbəttə ki bütün dünya üçün önəm kəsb eləyir və ona görə də əlbəttə bu kadrlardan da biz gördük ki bu bir nümunədir və bu nümunənin geniş tətbiq olunması və bütövlükdə dünya ölkələri də bütün bu prosesləri görür. 40 kilometr bir ərazi, bəli, bütün təkcə Azərbaycan üçün yox, həmin ölkələrin özü üçün də və İranın özü üçün də çox şeylər vəd edir. Yəni o şeylər vəd edir ki, ölkənin iqtisadiyyatı üçün, ölkənin gələcək siyasəti üçün, beynəlxalq baxımdan İranın demək hansısa bir məsələlərdə blokadadan çıxması üçün bütün proseslərdə Rusiyanın özünə də, Gürcüstana da bu sərf edir. Aydındır ki, Türkiyə ilə Azərbaycanın mövqeləri eynidir. Məhz bu baxımdan da Ermənistan məhz bu kadrlardan da nəticə çıxartmalıdır. Əlməm, siz də son cümlələrinizi alaq. Mən nə deyə bilərəm? Sözsüz ki, bu mənada, bu kontekstdə mən həm sizin, həm də həmkarların dediklərinin hamısına şəriyəm. Onlara qoşular bir də məsələlərini demək istəyirəm ki, əlbəttə ki, Rufus müəllim burada çox yaxşı vurguladı sonda. Yəni ki, əgər təhlükəsizlik, yəni ki, Qafqazda böyük bir təhlükəsizlik. Mən özü də Qafqaz deyəndə yalnız Cənubi Qafqaz nəzərdə tutmuram, ümumiyyətlə böyük Qafqaz, yəni Şimali Qafqaz, Qafqazda təhlükəsizlik meyarı təsbit olunmasa, heç bir əməkdaşlıqdan söhbət gedilmir. Rufus müəllim doğru buyurdu. Yəni, əgər təhlükəsizlik yoxdursa, tutaq ki, bu 40 kilometrlik yol açıldı. Eləmi? Əgər orada 80-ci illərin sonlandırılan 80-ci illərin olsa, Ermənistan tərəfindən, Ermənistandakı o ermənistilik ideologların tərəfdaşları tərəfindən, əgər ora təhlükə yaranacaqsa, demək o yol dayanacaq. Əməkdaşlıqdan söhbət gedilmir. Ona görə təsadüfü deyil ki, Azərbaycan prezidenti dəfələrlə vurgulayıb ki, məhz həmin o yolla bağlı, biz həmin o yolun tez bir zamanda istifadə verilməsi yenidən və təhlükəsizliklə bağlı biz Rusiya ilə danışıqlar aparırıq. Çünki Ermənistan artıq bütün bu məsələlərdə, bütün bu proseslərdə ancaq və ancaq şərtləri qəbul edən tərəfdir. Bəli. Ona görə ki, Azərbaycan yeni bir reallıq yaradıb. Buna görə. Bəli, çox sağ olun. Mən sizin hər üçünüzə təşəkkür eləmək istəyirəm. Sağ olun. Əziz tamaşaçılar, xatırladım qonaqlarımızı bir daha. Ramin Məmmədov, Milli Məclisin deputatı, Rufus Qonaqov, siyasi icmalçı, eyni zamanda beynəlxalq münasibətlərin araşdırılması mərkəzinin rəhbəri və Sahil İskəndərov, siyasi icmalçımız, siyasi şərhçimiz.
Bugün əsas məsələnin qonaqları sırasında oldular. Yekunda bir daha təşəkkürlər gəldiyinizə görə. Sağ olun. Yekunda yalnız və yalnız onu əlavə edə bilərik ki, bu reallıqları biz Müzəffər Ali Başkomandanımızın liderliyi və xalqımızın iradəsi nəticəsində qəhrəman əskər və zabitlərimizin belə deyək ki, rəşadəti nəticəsində əldə etdik və Prezidentimizin hər zaman vurğuladığı kimi bu dəmir yumruq bölgəmizdə tamamilə yeni reallıqları yaratdı. Amma biz yenə də əməkdaşlıq əlimizi uzatmışıq. Bu ələ əgər həqiqi münasibət, doğru münasibət göstərilməsə, təbii ki, Azərbaycanın elə həmin dəmir yumruğu yenə də yerində qalır. Bu, həm Ermənistan ictimaiyyətində, eyni zamanda ona, belə deyək, Ermənistan ictimaiyyətinin içərisindəki revanşist qüvvələrə yeni nəfəs vermək istəyən beynəlxalq dırnaqarası güclərə də şamil oluna biləcək fikir sayıla bilər. Beləliklə, əziz tamaşaçılar, əsas məsələ verilişinə baxdınız. Sağ olun, gələn görüşlərə dək.